Deməli, biz danışdıq keçən dəfə Cisco iOS haqqında. Cisco iOS deyəndə biz başa düşdük ki, Cisco əməliyyat sistemindən söhbət gedir və hər bir avadanlığın işləməsi üçün hansısa bir əməliyyat sistemi lazım olduğu kimi Cisco avadanlıqların işləməsi üçün də onların da öz əməliyyat sistemi lazımdır. Və bu əməliyyat sistemini biz keçən dəfə müəyyən konfigurasiyalarına baxdıq, müəyyən komandalara baxdıq, privilege mod, global configuration mod, specific configuration mod, hansı modda hansı komandalar vermək olur, hansı moddakı komandalar routerin hansı hissəsinə təsir edir, onlar haqqında danışdıq. Bugünkü dərsimizdə bir qədər internet şəbəkəsində bu Cisco avadanlıqları necə işləyir, onlar haqqında danışacaq ki, yəni bu şəbəkədə özünü necə göstərir bu avadanlıqlar. Baxaq, bugünkü dərsimizin mövzusuna nələr aiddir? Müəyyən konfigurasiyalar və network qoşulma, ping, trace route, telnet, sonra qonşu avadanlıqlarla əlaqəni yoxlamaq üçün CDP protokolu, onlar haqqında bugünkü dərsimizdə danışacaq. Bunlar yenə Cisco routerin komponentləri biz gördüyümüz. Yəni gələn dərsdə bunlar haqqında daha geniş danışacağım. Ona görə biraz sürətli keçin bunların üstündən. ROM, Read Only Memory. Yəni bu silinməyən yaddaşdır. Router açılanda iki dəfə ROM-dan məlumatları götürür və ona uyğun olaraq açılır. Sonra Flash Memory var. Flash nə saxlanır Flash-də? Siz sən dəfə demişdik. iOS, bəli. iOS saxlanır. NVRAM-da nə saxlanır? NVRAM. Hər şeyi biz hazırlayandan sonra nə yazdıq? Copy running config startup config. Nə idi bu? Konfigurasiyanı NVRAM-a atırdıq ki, o silinməyən RAM. RAM-da amma nə idi? Running config. Hal-hazırda gördüyümüz iş RAM-da saxlanılırdı. Config register nədir? Router açılanda iş növbədə config register-a baxır ki, config register-də hansı sırayla açılmasını göstərir. Yəni, router açılanda gedir, nəyini, flash-dən əməliyyat sistemini götürür, sonra gedir NVRAM-dan konfigurasiyanı götürür, elə açılır, düzdür. Biz config register-i dəyişdirib həmin dəyərləri eləyə bilərik ki, məsələn, router açılanda flash-dən yox geçsin, hansısa bir serverdən götürsün əməliyyat sistemini. Konfigurasiyanı NVRAM-dan götürməsin, geçsin hazırsa TFTP serverdən götürsün və s. Bunlar haqqında biz gələn dərsdə geniş konfigurasiyalar eləyəcəyik. Sadəcə indidən deyirəm ki, gələn dəfə daha tanış kimi başlayaq da bu mövzulara ona görə. Bootstrap menüsü var routerın, bu kompüterlərdəki BIOS-a uyğundur. Post, Power on Self Test, elektriki yoxlayır ki, hər yerinə elektrik normal gedirmə routerın. ROM Monitor Mod, bu routerın belə deyək də, monitoringi üçün, məsələn, password dəyişmək üçün, müəyyən işləri görmək üçün, məsələn, flash-dən, daha doğrusu, normal flash-i yükləyə bilməyəndə ROM monitor modda açıla bilər router. Bunların hamısını biz gələn dərsdə konfigurasiyalarda istifadə edəcəyik. İndi bugünkü dərsimizdə, yəni DHCP konfigurasiya eləyək routerin üzərində. Routerin üzərində DHCP konfigurasiya eləmək necə olur? Bunları indi danışmağa başlayaq. Əvvəlcə bizə lazımdır bir dənə router. Qoyuruq bura 28-11 bir router. Bir dənə switch qoşuram bura. Bunları böyütmək olmalıdır biraz. Ondan artıq qoymuyor. Aha, 28-11 router, bir dənə switch. Sonra 2 dənə də kompüter qoyaq da bu switch-ə qoşaq. Oraya getdilər bunlar. Aha, bunları qoşaq bir-birinə, routerla switch-i qoşuruq düz kabellə. Fast Ethernet. Switch-lə hostları da qoşuruq düz kabellə. Aha, biz indi keçən dərsdə nələr elədik? Routera qoşuldu, ad verdi, gəlin elə onlardan başlayaq, ilk növbədə routerin konfigurasiyalarından. Bizdən soruşur configuration dialoga girmək, biz deyirik yox, keçirik user executive moda, enable yazırıq, privilege moda keçirik, configure terminal yazırıq. Aha, configure terminal yazıq, global configuration moda keçirik. Burada nə eləyə bilirdik? Routera ad verə bilirik, host name, məsələn R01 dedik buna. Sonra enable password qoya bilərik, enable password Cisco. Sonra passwordları şifrələmək üçün nə yazırdıq? Service password encryption komandası. Service password encryption.
Və biz hər hansı bir alanın konfigurasiyasında orada uzaqdan qoşulmaq üçün də bir belə deyək də telnet konfigurasiya eləməliyik ki, ya telnet ya SSH hər hansı bir uzaqdan qoşulub idarə eləmək üçün protokolu yazmalıyıq onun üzərinə, application yazmalıyıq. Telnet necə yazırdı? Yazıcıda line VTI 04 password Cisco və login yazırıq. Sonra nəyirik? Bu və bütün pasportları şifrələmək üçün nə yazırdıq? Service password encryption. Passwordu şifrələmək. Bir də sizə bir dənə şey keçən dəfə deməmişdim. O sizdə ola bilər. Məsələn, siz yazırsınız tutaq ki, hər hansı bir interfeysə girmək istəyirəm. Məsələn, yadımdan çıxıb tutaq ki, interfeys fast ethernet 01 yazıram, enteri vururam. Burada göstərir ki, problem var da bu komandada. Komandanı götürmədi, girmədi həmin interfeysə. Baxın, burada ox var, aşağıdan yuxarı göstərilib, F-in altında. Göstərir ki, yəni, burdan bu tərəfi komandanın problemlidir. Deməli, səhv burdadır. Interfeys yazmışam, görürsünüz, R hərfi yoxdur deyə səhvin burada olduğunu bildirir. Mən həmin səhvi orada düzətsəm, məsələn, bura R hərfini əlavə eləsəm, artıq komandanı götürəcək. Yəni bu şeyə bu markerə, bu işarəyə həmişə diqqət yetirin ki, problem olmasın sizin yazdığınız komandalarda. Problem olarsa bu işarə sizə göstərəcək onu. Nəsə biz qoşulduq interface fast ethernet moduna. Interface fast ethernet 01. İndi biz bura keçən dəfə də IP vermişdik. İndi də IP adres veririk. IP adresi 192.168.1.1 IP-sini verirəm. Maska yazıram 255.255.255.0 və no shutdown deyirəm ki, interface aktiv vəziyyətdə gəlsin. Bax görə bizim mən fast ethernet 01 elədim. Burada 00 qoşmuşam. Yəni bunu 01-ə qoşaq. 00-ı sonra nastroq eləyərik. 01-i biz no shutdown dedik, 01 aktiv oldu. Bilirsiniz də bu kabelləri çıxardıb qoşmaq, yəqin evdə mərk eləmişsiniz bunları. İndi şəbəkədə bizim 2 dənə kompüterimiz var. Bu kompüterlərdə biz desktop bölməsinə gəlib IP konfigurasiyaya gəlib DHCP-yə çəksək, request edir, DHCP axtarır, DHCP server axtarır. Şəbəkədə DHCP server olmadığına görə, baxın, 169.254-lə APIPA-dan bir IP adres aldı. Biz əgər kəsin dəfə nə eləmişdik? Statik IP vermişdik, düzdür? Biz əgər bura statik əllə yazsaq 192.168.1.10 192.168.1.1 də default gateway yazsaq bizim burdakı kompüterimiz routerla əlaqə saxlaya biləcək, düzdürmü? O ping eləyək, yoxlayaq istəyirsiniz. Ping 192.168.1.1 Ping də getdi, problem yox. İndi digər məsələyə keçək. Burada routerin üzərində biz hər hansı bir DHCP server yaradaq ki, bizim bu kompüterlarımız DHCP-yə qoyanda birbaşa IP alsınlar. Bir də gəlib əllə ona IP adres verməyək. Bunun üçün nə edirik? Yazırıq, əvvəlcə bir DHCP pool yaradırıq, aralıq. Pool aralıq deməkdir ingilis dilində. Sonra IP DHCP pool ad veririk özümüzdən bir dənə. Məsələn, yazıram Zaur. IP DHCP pool Zaur. Bir dənə DHCP pool yaratdıq. Və həmin DHCP poolda aralıqda hansı networkdən istifadə elədiyimizi göstərməyik. Sual işarəsi qoyub baxa bilərsiniz burada. Default router var, DNS server var, network var və müəyyən optionlar var. Onlar indi hələ ki bizə lazım deyil. Biz ilk növbədə nəyə göstəririk? Default router. Default router nədir? Bu routerin IP adresi. Default gateway deməkdir. 192.168.1.1 qeyd elədik bunu. Network hansı networkdir? Network 192.168.1.0.255.255.255.0 Sonra DNS server yaza bilərik. DNS server, bilirsiniz də DNS-in işinin adı nədir? Domain adlarını IP adreslərə çevirmək üçün. DNS server hər hansı bir server yazıram. İndi hələ ki bizim DNS serverimiz yoxdur burada. İrəlidə gələcək dərslərimizdə istifadə edəcək. Bunu sadəcə indi yazırıq ki, bizim DNS serverimizdə olsun. DNS server yaratdı. Ondan sonra bu bölümdən çıxırıq, exit yazıb və IP adreslərin içərisində biz müəyyən hissəni rezerv kimi saxlaya bilərik. Ki, məsələn, biz müəyyən hissəni rezerv kimi saxlaya bilərik ki, məsələn, burdan biz serverlər konfigurasiya eləyəcəyik. Məsələn, routerin digər interfeyslərinə bu IP adreslərdən, məsələn, başqa bir interfeysə bu IP adresləri verəcəyik. Onun üçün biz
bir müəyyən bir aralığı exclude eləyirik. Yəni istisna eləyirik bu DHCP aralığın içərisindən. Necə yazırıq onu? Yazırıq IP DHCP excluded address. Exclude nə oldu? İstisna. Da исключение, belə deyək. IP DHCP excluded address 192.168.1.1-dən 192.168.1.10-a kimi. O deməkdir ki, 1.1-dən 1.10-a kimi olan aralıqdan IP vermir. Yəni ondan yuxarı IP-ləri verir. Kim IP istəsə səndən o IP-ləri verir. Bunu da yazdıq. İndi qoşulaq öz kompüterimizə baxaq görək DHCP-dən IP ala bilərik mi? Təzədən mən çəkirəm bunu DHCP-yə. Baxın IP aldı 1.11 1.1 dəfə 11 niyə aldı? Çünki biz 10-a qədər olan aralığı istisna elədi oradan. Və DNS serverimizdə göstərir burada IP adresimizi də görə bilirik. Digər kompüterimizdə də vursaq biz DHCP-yə. Burada da yəqin ki ondan sonraki IP-ni 12 IP-sini aldı. Bu bizim DHCP serverimizin işləmə prinsipi. Yəni biz routerda DHCP qaldırırıq və bu cür işləyir. Yəni bizim evdə işləyən modemlərimizdə də yəni bu prinsiplə işləyir ki, kompüterlər sorğu göndərir bizim modemimizə, routerimizə və o da ona cavab göndərir. LAN-da işləyir. Necə? LAN-da, bəli. Bu LAN-da olan DHCP-dir. İndi məsələn, server olan şəbəkələrdə necə olur bu? Məsələn, həmişə belə bir LAN-da olmur şəbəkə. Məsələn, normal bir ofis fikirləşsəz, orada adətən hər hansı kənar bir serverdə olur, DHCP server. Kənarda bir DHCP server durur və routerin başqa bir şəbəkəsində ola bilir o. Baxaq, bunun serveri routera biz nəyə qoşuluruq? Heç server bir başa routera qoşmayın, lap switch qoyun bura. Bunun irəlidə bizə lazım olasıdır bu switchlər, ona görə qoyuram ki, indidən burada görünsün. Kabel, düz kabellə qoşuram switchə. Switchdən də düz kabel qoşuram serverə. Deməli, bu tərəf şəbəkə hansı şəbəkə oldu? 192.168.1.0 şəbəkəsi, /24-lə. Subnetting hamı bilir də, yəqin ki, heç kimi problem yoxdur. 1.0 şəbəkəsi, routerin 2 dənə interfeysi eyni şəbəkədə ola bilməz. Ona görə bu bir tərəf başqa şəbəkə yazıram. Bura 1.0-dır, sanan məsələn, bura yazıram 172.16 ilə. 172.16, taşlaq 1.0 olsun burada, /24-lə. Bu da belə bir şəbəkə. 2 dənə şəbəkəmiz oldu bizim burada. İndi bu şəbəkədən bura IP adreslər verək. Routerin fast üzərinə 0.0-ına IP adres verirəm. Yazıram, interface, fast ethernet, 0.0, IP, adres, 172.16.1.1. Adətən birinci IP-ni verirsən ki, yaddan çıxmasında. Maskası 255.255.255.0 və no shutdown deyirik. Bura biz bunu konfigurasiya elədik. Keçək, serverimizdə də 1.10 IP-sini verək serverimizə, 172.16.1.10. 172.16.1.10 255.255.255.0. Baxın, evdə eləsəz bunu, burada 172.16.1.10 yazıb tabı vuranda burada 2 dənə 255 düşür. Ola bilər ki, buna görə nəsə işləməsin sizdə. Bunu həmişə əllə düzəldim. Çünki defaultu verir də, 2 dənə 255 B klasının default maskasını verir burada. Saniyə gözləyək. Bura kimi aydındır da hamıya. DHCP biz yarattı, indi DHCP server yaradırıq. DHCP serverin IP-sini verdi 172.16.1.10, 172.16.1.1-də default gateway. Buraya istəsəz 1.0 şəbəkəsi, 2.0 şəbəkəsi də verə bilərsiniz, 192.168, o fərq yox. Əsas odur ki, fərqli şəbəkələr olsun. İndi bunlar arasında vaqanın olub-olmadığını yoxlamaq üçün buradan ping eləyək, baxaq görək, router ping gedirmi, 172.16.1.1 ping gedir. İstəsəz üstünə IP-ləri də belə yaza bilərsiniz ki, 1-1, burası da 1-1, buna da verdik, 1-10. 1.10. Bu IP-ləri belə üstünə yaza bilərsiniz ki, qarışdırmayasınız da, fast ethernet 0.1-in IP-si, 0.0-ın IP-si və s. İndi bizim işimiz nədir? Biz bu serverin üzərində DHCP server yaradacaq bu şəbəkə üçün. Aşağıda gördüyümüz şəbəkə üçün. Və elə bir komanda, elə bir konfigurasiya eləməliyik ki,
Burada sorğu göndərəndə router göndərsin onu buradakı serverdən alsın həmin IP adresləri. Bunu necə edirik? Serverin üzərində bir DHCP pool yaradaq. Burada hazır servislər var. Servisi vurub, DHCP-ni vururuq və servisi on eləyirsiniz. Yəni bu adətən off-da olur. Siz bunu on eləməlisiniz ki, işləsin. Pula ad veririk bir dənə. Bayaqları necə yaratmışdıqsa, yenə məsələn Zaur adı verirəm. Default gateway neçə idi? 192.168.1.1 default router yazmışdıq. İndi default gateway birbaşa yazırıq. DNS server nə istəyirik yazaq? 4444 lap yazıram. Başlanğıc IP adres 192.168.1 məsələn 10-dan başlasın. Bayaq yazmışdıq 1-dən 10-a kimi exclude elə. İndi də 1-10-dan başla deyirik. Maskamız 255.0 maksimum number of users, maksimum neçə user qoşulsun 100 dənə bunu add eləyirik bura. Bunları yaradandan sonra add düyməsini basırıq və bura düşür bizim yaratdığımız DHCP pool. İndi routerin üzərindəki DHCP poolu biz söndürək. Görək nə baş verir. Enable Enable'ın passwordu siz koydu. Şuan Enable'ın passwordunu sileyim hələlik. No Enable password. Configure terminal. No IP. Bir dənə də belə bir komanda var. Show IP DHCP binding komandası. Bu nə deməkdir? IP DHCP binding komandası onu bildirir ki, kimlərin nə IP adres verir. Bax, göstərir ki, 11 IP-sini vermişəm bu MAC adresi olan hosta. 12 IP-sini də vermişəm bu MAC adresi olan hosta. Siz şu IP DHCP binding deməklə DHCP pool-da verilən IP adreslərin sıralamasını görə bilərsiniz. Şu IP, indi mən bu IP DHCP pool-u silirəm. No IP DHCP pool Zaur yazmışdıq da adını. Zaur sildik bunu. Şu IP DHCP binding deyim görürüm. İndi heç nə yoxdur gördüyünüz kimi. DHCP-dən çıxartdıq. İndi DHCP nə sorğusudur? Broadcastdır, düzdür? DHCP broadcastdır. Biz də demişdik ki, router broadcastı bir portundan digər tərəfə keçirtmir. Düzdürmü? Çünki hərəsi başqa broadcast olmayındır. Məsələn, discover mesajı bu göndərəndə ancaq o şəbəkəsində olanlara göndərir. Düzdür, ancaq buradakılara gedir. Discover göndərir, bu offer, request, acknowledgement bu qaydada xəbərləşirlər. İndi biz bir konfigurasiya eləməliyik ki, discover mesajı gələndə routera, router onu göndərsin buradakı serverə. Biz onu necə eləyirik? Interface fast üzerine 0-1'e koşuluruz. Configure terminal 0-1 hara bakır? Aşağı bakan interface fast üzerine 0-1'dir. Düzdür mü? Interface fast üzerine 0-1'e ona göre koşuluruz. Interface fast üzerine 0-1 yazırıq. IP helper adres. Böyle bir komanda var. IP helper adres buradaki serverin IP'sini yazırıq. IP, serverin IP'sini neseydi? 172.16.1.10 yazıram bura. IP helper adres 172.16.1.10. Bu o deməkdir ki, DHCP request mesajı, discover mesajı gələndə bunları göndər 1.10-a. Bu komandanı yazdıq. İndi baxaq görək bizim hostumuz oradan IP alacaq yoxsa yox. Konfiqurasiyaya gəlirik, yenə DHCP-yə qoyuruq. Baxaq görək nə baş verir. Aldı 192.168.1.10 DNS server 4.4 orada necə vermişdiksə, subnet maska və default gateway. İndi buna deyirlər DHCP relay. Bir var DHCP routerin üzərində konfiqurasiya edirsən. Bir də var DHCP relay. Server başqa şəbəkədədir. Amma router sən routerin köməkliyindən sən gəlib ondan IP-ni alıb gəlirsən. Deməli burada nə baş verir? Bu DHCP discover mesajı göndərir bura. Bu da discover mesajı helper adres yazılı baxı bura. Helper adresə göndərir həmin discover mesajını. Bu helperdə təzədən qayıdır, cavabı qaytarır routera. Nədir? Offer mesajı. Bu da offer qaytarır bura. Sonra request göndərir. Bura requesti göndərir serverə. Və ən sonda acknowledgement server qaytarır və o da qaytarır. Swiss-dən keçir. Swiss-dən də keçir. Swiss-dən onsuz da keçir. Swiss broadcastı ayırmır ki. Əsas routerdir ki, router broadcast domenləri ayırır. Bu qaydada biz kənarda olan bir DHCP serverdən IP adresi istənilən fərqli bir LAN-a daşıya bilirik. Konfiqurasiya bu cürdür. Sonra baxaq görək bizim slaydımızda nələr var. DHCP relay, bax burada dediyimizdir. Server var burada. Burada da bizim lokal şəbəkəmiz var. Biz routera sorğu göndəririk. Router da bizim sorğunu aparır serverə. O da cavabında IP adres verir bizə. Network Time Protocol, NTP. Bunun haqqında danışam. Bunun konfiqurasiyasını eləməyəcəm.
Çünki biraz uzundur və ehtiyac da yoxdur onu eləməyə. Sadəcə məlumatınız olmağı vacibdir bunun haqqında. Network Time Protocol nə deməkdir? Və ümumiyyətcə nəyə lazımdır? Məsələn, biz şəbəkədə bizim yüzlərlə avadanlığımız ola bilər, düzdürmü? Və həmin avadanlıqları biz əllə götürüb IP adresdə vaxtı yazsaq, saatı yazsaq. Məsələn, keçən dəfə clock set yazdırdıq da. Hamısını götürüb əllə saatı yazsaq, orada müəyyən saniyələrdə fərq eləyəcək. Yəni, sən hamısına standart eyni vaxtı yaza bilməyəcəksən. Bu da müəyyən loglanma və yaxud müəyyən işlərdə bizə maneə ola bilər ki, maneəsizlik yarada bilər ki, biz vaxtı dəqiq bilməyə bilərik ki, məsələn, bu port nə vaxt down oldu, burada nə vaxt falan proses, error prosesi baş verdi. Ona görə NTP vasitəsi ilə biz sinxronizasiya edirik şəbəkəni. Və istənilən yerdə telefonlarda da, məsələn, kompüterlarında da, hamısında da NTP serverə qoşulur, düzdür, şey, saatı yeniləmək üçün. Saat həmişə, belə deyək də, uptime olur. Heç vaxt biz əllə gelib saat düzətmirik ki, nə telefonda, nə şey, kompüterdə. Bu NTP server vasitəsilə, Network Time Protocol vasitəsilə gedir NTP serverdən, vaxtı götürür və gətirir. Və bu NTP serverdən vaxtı götürmək üçün biz məsələn öz lokal şəbəkəmiz olarsa, məsələn internet olanda hə saytlar, məsələn timewindows.com-a sorğu göndərir, oradan alır da Microsoft məsələn əməliyyat sistemi olan kompüterlər. Əgər lokalda biz istəyiriksə yaradaq, internetə çıxış olmayan yerdə özümüz üçün bir NTP server qoşa bilərik və avadanlıqlarımızın üzərində NTP serverin IP adresini yazırıq. Şu an NTP status, şu an NTP association və NTP serverin adresini yazmaqla biz oradan vaxtın sinxronizasiya olunmağını təmin edə bilərik. Aydındır NTP-nin məqsədi. Yəni, vaxtın bütün avadanlıqlarda sinxron olması, hamısında eyni vaxtda sinxronizasiya olmasına ehtiyac var. Cisco Discovery Protocol, bu nə protokoldur, bunun haqqında biraz danışaq. Bu Cisco avadanlıqlarının qonşuluğunda olan avadanlıqlara özü haqqında məlumat verməsidir. Cisco Discovery, Cisco Discovery nədir? Araşdırma, kəşf eləmə, belə bir məna verir də. Baxın burada. Nələr var? 3 dənə Cisco avadanlığı var. Bir router, 2 dənə də switch var, düzdürmü? Və bunlar öz aralarında bir-birindən xəbərləşirlər. Yəni, bu switch özü haqqında məlumatı bu routera göndərir. Router özü haqqında məlumatı switch-ə göndərir və bunlar hamısı bir-birindən xəbərləşirlər ki, mən sənin hansı portuna qoşuluyam və modelim nədir. Baxaq, onu necə göstərir. Show CDP Neighbors. CDP protokolundan qonşuları göstər, deyirəm mən bura. Baxaq. Fast Ethernet 0.1-ə qoşuludur switch. Platforma 2960 switch-in modelini göstərir. Fast Ethernet 0.0-a yenə 2960 switch qoşulub. Hətta biz switch-ə ad da versək, həmin adı da göstərəcək burada. Məsələn, biz switch-də show CDP neighbor deyək, görək nə göstərir bizə. Enable show CDP neighbor. Baxın, R01 router ad vermişik, həmin ada kimi göstərir. Yəni, qonşusu haqqında məlumatları öyrənir. Bu, nə vaxt lazım ola bilər bu? Tutaq ki, sizin hansısa bir uzaq bir yerdə avadanlıqlarınız qoşulur birinə. Məsələn, siz təzə işçisiniz orada, bilmirsiniz də orada hansı portuna nə qoşulub, hansı avadanlıq qoşulub. O halda siz Show CDP Neighbors komandasından istifadə eləməklə hansı portunda nə var öyrənə bilərsiniz onu Cisco avadanlıqlarına. Bu, burada gördüyünüz kimi nələr var? Local Interface, bir də Port ID. Lokal interfeys bunun özünün hansı portuna qoşulduğunu göstərir. Fast Ethernet 0.1 gördüyünüz kimi. Biz indi switchin üzərindəyik. Lokal interfeys Fast Ethernet 0.1. Bu demək ki, switchin Fast Ethernet 0.1-inə qoşuludur. Port ID Fast Ethernet 0.0. Bu Fast Ethernet 0.0 routerin Fast Ethernet 0.0 olduğunu göstərir. Platforma 2800. 2800 routerin modelini, platformasını göstərir. Capability R-dir, routerlarda R olur, switchlərdə S olur. Device ID, bu verilmiş ad və yaxud da default adı göstərir burada. Bir də hold time müddəti var. Bu hold time nə deməkdir? Əsas məsələlərdən biri. Bu CDP mesajları bir-birinə göndərirlər 60 saniyədən bir. 1 dəqiqədən bir qonşuya öz haqqında məlumat göndərir. Və bunların da 3 dəqiqə gözləmə müddəti var. Yəni 3 dəfə gözləyir ki, bəlkə qonşudan cavab gəldi. Və məsələn,
Bu qonşuya göndərir ki, mənim burada gördüyünüz informasiyalar var. Bu informasiyaları göndərir qonşuya. 60 saniyədən sonra bir də göndərir. 60 saniyədən sonra bir də göndərir. Və hold time müddəti, gözləmə müddəti var ki, yəni 3 dəfə gözləyir onu. Tutaq ki, bu göndərdi ki, bu məlumat, burada gördüyümüz məlumatı göndərdi qonşuya. Və sonra bu router söndü. Onda nə baş verəcək? Növbəti 180 saniyə ərzində router ora göndərməsə onun haqqında məlumatı, onu götürüb bu qonşuluq siyasından siləcək. 180 saniyə ərzində gözləyir və əgər məlumat gəlməsə, baxın, show CDP neighbors, yəni deyirəm, baxın, hold time 179 saniyə. Bu düşür 120-yə kimi, təzdən bir də cavab gəlir, yəni qalxır 180-ə, 179 falan. Baxın, 171 oldu, 170 oldu. Belə-belə azala-azala gedir. Siz olanda özündə seyv eləyir. Necə? Yəni sönəndən sonra özündə seyv eləyir. Sönəndən sonra silir ki, yəni yoxdur da bu adam. Yox. Silir. Necə? Hə, təzdən yansa əgər, ondan sonra onun haqqında məlumat ola bilər. Baxın, 155-ə düşdü. Yəni bu düşə-düşə gedir aşağı, ondan sonra 120-dən sonra təzdən bir də 1 dəqiqə əlavə olmuşdur. İstəyirsiniz gözləyək, baxıq, 15 saniyəsi qalıb, 25 saniyəsi. 15 saniyə, 19. Görürsünüz də 134 oldu orada. Hold time müddətini burada. 129, 9 saniyə qaldı. 126, 123, 2, 120. Baxın, indi təzdən 179-dan başladı. Bu deməkdir ki, 60 saniyədən bir qonşusu buna həmin məlumatları göndərdi. İndi biz bu məlumatları göndərməyə də bilərik qonşumuza. Məsələn, bu routerda, baxın, Show CDP Neighbors deyirəm, qonşuları görürəm də, switch var 2 dənə. Switchdə biz CDP-ni söndürə bilərik, yaxud routerda söndürə bilərik. Məsələn, configure terminal, komanda belədir, no CDP run, CDP-ni söndürürsən. CDP default olaraq bütün sisqovadanlıqlarda aktiv gəlir. Biz onu deaktiv eləyə bilirik no CDP run komandasını. No CDP run yazdıq, indi baxaq görək routerda bizə nə göstərir. Show CDP neighbors deyirik. Baxın, azalır, 2 dənə switchdir burada. Hold time 135-137, azala-azala gedir. Baxaq görək nə baş verəcək. 28, 10 saniyədən sonra biz dəqiqləşdirəcəyik ki, nə baş verdi bu routerlarda, bu switchdə. Necə? Yox, lazımlıdır. İndi irəlidə bəzi şeylərdə dedik. Baxın, bu qayıtlı təzdən 180-ə, bu amma azala-azala getdi. 118-ə düşdü. Deməli, 60 saniyədən bir buna digərdən cavab gəlmədi. Bu 112 saniyə, bunu burada saxlayacaq bu switch haqqında məlumat. Ondan sonra 112 saniyədən sonra tamam siləcək. Yəni 3 dəfə gözləyir də, 3 dəqiqə gözləyir ki, bəlkə up oldu, nəsə problem varsa aradan qalxdı ki, cavab gəlsin. Yəni bu qaydada azala-azala gedib, bunun artıq tamamilə silinəcək bu hissəsindən. Sonra, məsələn, bu CDP haqqında informasiyanı switch həm bura göndərir, həm də bura göndərir. Burada Cisco avadanlığı yoxdur da, gördüyümüz kimi hansısa bir serverdir, düzdür mü? Biz bu portda həmin Cisco-nun CDP-ni deaktiv eləyə bilərik ki, boş yerə trafik doldurmasın da, 60 saniyədən bir nə lazım ki, ora boş-boşuna məlumatı göndərməyə. CDP-ni mən burada söndürdüm, yandırım CDP-ni. Onun üçün CDP-ni yandırmaq lazımdır işinə belə. Baxın, görə bu sildisə, ondan sonra yandıraq. 52 saniyəsi qalıb. Həməncə gözləməyə ehtiyac yoxdur. Bildiniz də, bu gedəcək, oradan silinəcək. Ona təzdən mən bunu CDP run yazsam. Baxın, indi təzdən baxıram bura. Oldu 177. Təzdən başlayır, qonşuluğuna əlavə elədi onu. İndi fast ethernet 02-də mən istəyirəm ki, bura getməsin CDP mesajları. Qoşuluram interface fast ethernet 02-yə. Yazıram no CDP enable. Komandaların fərqinə baxdınız. No CDP run ümumiyyətlə CDP-ni söndürür. No CDP enable hansısa interfeysdə CDP-ni söndürür. Bu o deməkdir ki, fast ethernet 02-yə bu interfeysə CDP haqqında məlumatları göndərmir. No CDP enable-dan biz bu komandanı yazmaqla görə bilirik. Aydındır, CDP nə işə yarayır. Amma bu tərəfə yenə də baxın, show CDP neighbors desək. Bu tərəfə yenə də gəlir. Bu indi azalandan sonra təzdən 173-dən başlayıb aşağı davam eləyəcək. Sonra nələr var?
CDP. Ha bir de böyle bir şey var. Show CDP neighbor var. Bir de show CDP neighbors detail var. Detallı, daha geniş məlumat çatmaq. Daha onda hətta software-sindən kimi hər şeyi çıxardır. Yəni hansı modeldir üzərində, hansı duplexlə işləyir, necə işləyir. Bütün məlumatları çıxardır orada. Məsələn siz kəsin dəfə deməmiş amma routerin ümumi özü haqqında məlumatı bilmək üçün show version komandası yaza bilərsiniz. Show version routerin üzərində hansı əməliyyat sistemi durub, baxın bu həmin əməliyyat sistemidir ki, burada göstərir, flash-də onu göstərir. Sonra baxın, memory'nin flash memory'nin ölçüsünü göstərir. 64 60 min nə qədərsə kilobaytda, 60 megabayt, 64 megabaytlıq bir ölçüdür. NVRAM'ın ölçüsünü göstərir ki, nə qədər ölçü, 239 kilobayt və flash-in burada tam ölçüsünü görə. Burada istifadə olunmuş hissəsini də göstərir. Burada tam ölçüsünü göstərir. Yəni show version eləməklə siz router haqqında ümumi məlumatları ala bilərsiniz ki, onun üzərində hansı əməliyyat sistemi durub, versiya hansıdır, 12.4-lü versiya və nə zamanda alındığı falan. Yəni bütün məlumatları show version-dan siz baxa bilərsiniz. Bir də bayaq demişdim, configuration register. Configuration register dəyərində burada görə bilirsiniz ki, Configuration Register 2102-dir. İndi bunun gələn dərsdə daha dərinə gedəcək bu mövzuda. Çox dayanmaq istəmirəm bunun üstündə. Bu məlumatları biz show version-dan aldıq. Ha, telnet məsələsi. Telnetdə bir dənə şey yadından çıxmışdı, deyim sizə. Telnet yaratdıq da, düzdür, Line VTI 04 yazdıq. Passwordu encrypt eləmək üçün nə yazırdıq? Service Password Encryption. Password Encryption. Baxıq görək, show running config deyəndə bizə nə göstərir? IP DHCP, bu komandanı silməmiş, ona görə burada yaddaşında saxlayıb hələlik. Fast Ethernet 00, Fast Ethernet 01. Baxın, IP helper adresi olduğunu da biz burada görə bilirik. Fast Ethernet'in altında Line VTI 04 telnet yaradılıb və password verilib. İndi mən buradakı hostdan telnetlə qoşulmaq istəyirəm routera. Baxıq görək, nə baş verəcək? Telnet 192.168.1.1 User Access Verification. Telnetin passwordu Cisco yazdım və routerin içərisində girdim. Mən Enable password qoymamışam routerdə. Mən Enable yazıb Enter vuranda No Password Set deyir. Əgər sən Enable password qoymasan routerda, onun elə olan halda heç vaxt routera telnetlə privilege moda keçə bilməyəcəksən. Ancaq user modunda girirsən, buradan enable yazıb girmək üçün gələsən enable password qoymuş olasan ki, routerin konfigurasiyasını eləyəsən. Onun üçün gələn qoşulaq routera qoyaq enable password. Enable password Cisco. Baxı şirəyinə baş verir. Məsələn, enable yazıram, password gəldi, Cisco yazdım, artıq routerin içərisinə daxil oldum. Yəni, həmişə telnet eləmək üçün nələr lazımdır? Telnet konfigurasiya eləmək, login komandasını yazmaq və enable password vermək mütləq. Enable password verməsəz, siz həmin avadanlığın içərisinə privilege moda keçə bilməyəcəksiniz. Configure terminal və s. irəliyəcəksiniz bundan sonra bunun içərisində. Sonra nələrimiz qaldı bizim? Ha, show CDP interface, bu komandanı da yaddaşda saxlayın. Ondan sonra show CDP interface. Bu interfacelər haqqında məlumatı göstərir. Baxın, fast ethernet 00, up, line protocol, up. Bu nə deməkdir? İşlək vəziyyətdədir. Düzdür, up, down, bunlar danışmışam da sizə deyəsən. Up və yaxud down olanda nə göstərir? Qoyun, indi deyim elə sizə. Baxın, fast ethernet 00, up, line protocol, up nə deməkdir? Bu deməkdir ki, fast ethernet 00 işlək vəziyyətdədir və qarşı tərəfi də işləyir. Up. Hər ikisi up, up-dır. Burada fast ethernet 01 up, up-dır. Gördüyümüz kimi. Mən əgər switch-in fast ethernet 01-ni söndürsəm, routerin fast ethernet 00-ında görək nə baş verir. Configure terminal. Interface fast ethernet 01. Shutdown edirəm sadəcə bu interfeysi. Söndü, düzdür bu aralarındakı interfeys. Baxıq görək, show CDP interfeys indi bizə nə göstərir. Fast ethernet 00 up, line protocol down. Bayaq nə idi? İkisi də up idi. Düzdür, burada up idi, burada. İndi isə bura up-dır, bura down-dır. Bu o deməkdir ki, qarşı tərəfdə nəsə problem var.
Bu kabel də qırılmış ola bilər, qarşıda məsələn shutdown da yazmış ola bilərlər. Yəni bu proseslər baş verə bilər. Əgər ikisi də apdısa, deməli hər şey işlək vəziyyətdədir. Bir də belə bir şey var. Məsələn, fast channel 01 up apdır. 01-də bir dənə routerin özündə də işləyir, görənə göstərir. Interface fast channel 01 shutdown deyirəm bura. Baxaq görək show CDP enable-nə göstərir. Ayda show CDP interface deyirik biz bura. Fast Ethernet 01 administratively down. Bu o deməkdir ki, bu portda no shutdown komandası yazmağa ehtiyac var. Administratively down görsəniz, deməli bu nə deməkdir? Bu port shutdown olunub da, əllə shutdown yazılıb və yaxud da no shutdown komandası ümumiyyətcə yazılmayıb ki, ora. Bu administratively down komandasındadır. Show CDP interface-lə siz bu interfeyslər haqqında məlumatı görə bilirsiniz. Baxın, hansı hallar var? Hər ikisi up olmağı gördünüz. Düzdür, hər ikisi up olanda deməli işlək vəziyyətdədir. Hər şey yaxşı işləyir. Biri up, biri down olanda, baxın bu nə idi? Bura up-dur, bu tərəf down-dur. Belə olanda deməli qarşı tərəfdə problem var. Bizdə problem yoxdur, qarşıda nəsə problem var. Əgər administratively down down olarsa, onda deməli siz əllə söndürübsünüz bu portu, yandırmalısınız. Bir də ola bilər ki, arada başı kabel olmasın bunların arasında. Kabeli gəlin kəsək burada, görək onda nə baş verir. Show CDP interface. Baxın. Kabel kəsili olanda da elə bizə burada up və down göstərir. Yəni ancaq birinci tərəf up, ikinci tərəf down ola bilər. Birinci tərəf down-dursa, yəni administratively down-dursa, ikinci tərəf mütləq down olmalıdır. Yəni çünki sən administratively down eləyibsənsə o tərəfi işləyə bilməz axı. Down ola, up ola bilməz. Sonra nələr var? Aha. Sonra CDP haqqında bunlar. Show CDP interface bildikdə interfeyslər haqqında bizə məlumat göstərir. Bir də routerda belə bir komanda var. Ən çox sevdiyimiz və ən çox istifadə edəcəyimiz bir komandadır. Routerin üzərində bunların kabellərin qoşaq yerinə. Show IP interface brief. Bu o deməkdir ki, interfeyslər haqqında qısa məlumat. Baxın. FastZNS 00, 172.16.1.1 manual up-dır və bu tərəf down-dır. Burada da administratively down və yaxud up-down bizə göstərir. Gəlin, bu administratively down-u up eləyək. Configure terminal interface FastZNS 01. Gördüyünüz kimi mən komandaları qısaldıb yazıram, amma götürür də bunları. FastZNS 01, no shutdown deyirəm. Yenə baxaq, həmin şahit interface brief-də baxın. Up oldu FastZNS 01. Bu tərəf isə hələ də down-dur. Bunu da CVC yandırmağa, yəni fast CNS 01-nə no shutdown deyirəm. Baxaq görək. Hamısı up vəziyyətə gəldi gördüyümüz kimi. Aydın oldu, bunlar testlərdə çox düşür bu tipdə suallar. Ona görə bunu mütləq yaxşı yadda saxlamaq lazımdır. Up, down, administratively down və yaxud da down, down, administratively olmadan. İndi bu formada məsələn elə düşür ki, bu məsələn belə bir şey düşür, bu tərəfdə down olur, bu tərəf up olur, yazır ki problem nədə ola bilər, yəni, variantlar verir, variantlardan seçməlisən ki problem nədə ola bilər, problem ola bilər ki kabeldədir, ola bilər qarşı tərəfdə problem var. İki tərəfdə də həmələ down olmalıdır, yoxsa iki tərəf şəhəmin istəyirsiniz, down olmalıdır. Bax, yoxlayaq istəyirsiniz, bax məsələn mən bu kabeli burada qırdım, bir tərəfdə baxaq görək, show IP interface brief. Bu tərəf up-dur, bu tərəf down-dur. Yəni normalda bunun bir tərəfi əgər əllə yandırıbsansa up olmalıdır. Əllə no shutdown yazmışsansa up olacaq bura. Administrativli down. Bu burada aşağıda var ya, məsələn administrativli down. Hələ down yazılır. Hə, elə belə down yox. Bu tərəfdə amma elə belə down yazılır. Bu tərəf up, bu tərəf down ola bilir. Yəni bu up o deməkdir, yəni bu hazır vəziyyətdədir də, sən buran bu interfeysdə heç bir problem yoxdur. Sən qarşı tərəfi yoxlamalısan ki, interfeys işləsin. Bunu da qoyduq yerinə. Sonra
Ha, bu CDP'nin CDP deyir ki Cisco'ya aid olan protokoldur da Cisco Discovery protokol. Cisco öz haqqında məlumatı göndərir. Bir də başqa tox HP istifadə edərsəz, TP-Link falan başqa modellər istifadə edərsəz vendorları orada LLDP protokolu işləyir CDP-nin əvəzinə. CDP deməli Cisco'da da LLDP isə nədir? Digər vendorlarda Link Layer Discovery protokol. Yəni sən iki dənə HP-ni qoşsan bir-birinə, onlar yenə də bir-birinə məlumatı göndərəcəklər. Yəni hansı interfeysdə qoşulduğu, hansı modeldir, nədir, məlumatları göndərəcək. Sadəcə olaraq CDP protokolundan yox, LLDP protokolundan. Telnet-i artıq konfigurasiya elədik. Komandaları. Baxmasan, hansı telnetlə qoşulu olanları yoxlamaq üçün biz show users komandası yaza bilərik routerin üzərində. Baxın, mən məsələn burada telnetlə qoşuluyam da routerin üzərinə. Mən routerin içərisində girirəm, yazıram show users. Bana göstərir kim qoşuludur. VTI 0-dan 192.168.1.10 nömrəli host telnetlə qoşuludur deməkdir. Məsələn, mən bu birisi hostla da qoşulum, baxaq orada nə göstərəcək. Telnet 192.168.1.1 Baxaq görək, show users nə göstərir? Artıq 2 dənə göstərir. Yox, 2 dənə hələ ki göstərir. Bu hələ Cisco enables passwordunu da yazaq ondan sonra. Show users. Line VTI 0-dan 10 qoşuldu, 1-dən də 12 qoşuldu. Gördüyünüz kimi. Bu VTI 0-4 yazmışdır yazıda. Bu deməkdir ki, buna 4 nəfər, 5 nəfər qoşula bilər eyni zamanda. İndi bu 0-cı xətti 10-da oldurub, 1-ci xətti bu da olur. Yəni 5 nəfər qoşulsa, 6-cı qoşula bilməz. Əgər sən yazsaydın line VTI 0, onda 1 nəfər ancaq qoşulur. 2-ci nəfər qoşulanda öcə... Yox, 5 dənə defaultdur. Yəni o, ondan artıq, yəni burada məsələn 0 yazsan, 1-dən artıq sən qoşula bilməyəcəksən ora. Yəni 4-dən artıq qoşma olanmı? Yox, 5 dənədir. 5-dən artıq yox. Defaultdur da 5. Sonra SSH konfigurasiya eləmək üçün konfigur terminalda biz IP SSH komandasını yazırıq və IP SSH versiyasını göstəririk. Hansı versiyadır? Burada IP SSH 1 var, 2 var, 1.9 yazırlar ki, həm 1-i dəstəkləsin, həm 2-i dəstəkləsin. Məsələn, IP SSH version 2 deyirik SSH konfigurasiya eləmək üçün. Bir də crypto k generate RSH bu komanda mütləq yazılmalıdır ki, bu bir dənə şifrələmək üçün kriptografik klüç generate eləyir özündən, yaradır ki, bu qonşu ilə, bununla kimsə SSH əlaqəsi quranda bu klüçdən istifadə eləsin də, həmin generate elədi klüçdən istifadə eləsin ki, bunlar arasında dedik axı SSH-də təhlükəsiz olur qoşulma. Crypto key generate RSH əvvəlcə bizə domain name deyir. Əvvəlcə IP domain name yaratmaq lazımdır. IP domain name. IP domain name. Məsələn, r01.lan belə bir istədiyiniz şey verə bilərsiniz də, r01.com nə istəyirsiniz verə bilərsiniz. IP domain name verirsiniz, ondan sonra crypto key generate RSA bu komandanı yazırsınız və hansı ölçüdə olsun, 512 bitdiyi olsun dedik, 512 bitdiyi bir dənə key yaratdıq. Ondan sonra username password yaradırıq SSH-lə qoşulmaq üçün. Username admin, password admin və telnetin içərisinə giririk. SSH-i aktivləşdirmək üçün bizə nələr lazım oldu? Domain name yaratdıq, crypto key generate elədik və username password yaratdıq. İndi telnetin içərisinə giririk. Line VTI 0.4 yazırıq bura transport input SSH. Yəni bu o deməkdir ki, artıq telnet qəbul eləmə, SSH qəbul elə. Və yaxud transport input SSH telnet də yazmaq olar. İndi bu görək götürür yoxsa yox. Həm SSH, həm telnet götürülmədi burada. Amma SSH verəndə transport input SSH deyirsən, ancaq SSH qəbul edir. Bir də login local yazırsan burada. Login local o deməkdir ki, bayaq yaratdığımız username password var ya burada. Həmin username passwordla sən SSH vasitəsilə bu routera qoşula bilərsən. Amma SSH üçün bizə nələr lazım oldu? Crypto key yaratmaq, domain name yaratmaq, routera mütləq hostname verməlisən
və telnetin içərisində, hə, username password verməsin, telnetin içərisində login local yazıb və transport input SSH komandasını göstərməlisən ki, kimsə qoşulanda SSH vasitəsi ilə qoşulsun routera. Resolving host names. Bir dənə bu qısadır, bunu da deyim. Məsələn, bu sadə bir şeydir əslində. Baxın. Məsələn, burada routerin üzərində yazanda axtarış verirdi. Biz deyirik ki, IP domain lookup yazırdı falan. Bu indiki bizim eləyəcəyimiz şey, məsələn, hostlara host name verə bilərik. O IP domain lookup yazmayan da o axtarırdı ki, bəlkə bu adda host name var. Amma biz əgər əllə yazsaq hostun adını, elə olan halda həmin hosta biz ping eləyə biləcəyik. Baxaq görək necə olur bu. Məsələn, bu hosta PC1-dir də buna, düzdür. IP-si neçədir? 192.168.1.10. Mən router üzərində yazıram. Buradan çıxın, global configuration moda. IP host adı nədir bunun? PC1. İstədiyim adı verə bilərəm, mən ona deyirəm PC1. IP host PC1 və IP adresini qeyd edirəm bunu. 192.168.1.10. Bundan sonra mən ping eləyə bilərəm PC1-ə. Baxın, ping yazıram PC1. Gördüyümüz kimi gedir. Yəni bu host name-i biz burada IP adresi çevirmək üçün belə bir komanda yazdıq da. DNS işi gördük də burada. Yəni bu primitiv DNS-dir. Bu irəlidə biz serverdə də istifadə edəcəyik bunu. İndi məsələn biz ping eləməklə, bu ping 192.168.1.10-a ping eləməklə ping PC1 yazmağımız ikisi də eyni mənanı verir. O domain məsələn, IPC, onun kimi bir şey yaradırıq burada, bəli. Biz, məsələn, yazanda niyə axtarırdı ki, görün, bəlkə bu ad var. Elə bilir ki, məsələn, biz kiminsə ad vermişik də, IP host name vermişik, ona görə axtarır ona. Bizim də sadə bir şeydir, biz bir saniyəlik. No IP domain lookup və yaxud IP domain lookup-ları kesin dəfə dedim də sizə. No IP domain lookup yazırsan ki, sən yazdığın komandanı boş yerə axtarış eləməsin. IP name server, bu DNS serverdir, bu hələlik bizə lazım deyil. IP domain name, bu da hələlik. Bu routera verdiyin IP-dir də. Bayaq verdik də IP domain name, SSH-lə qoşulmaq üçün. Arada yazdıq biz onu. Bu IP domain name r01.com. Bu IP domain name-i verməsək, biz SSH-lə qoşula bilməyik. SSH konfigurasiya eləyə bilmirik sadəcə. Ping komandasını bilirik, trace komandasını bilirik. Üzdür, trace yazıcıdadır. Necə eləyirdik trace? Necə yazıcıdır? Kesin dəst eləmədik. Tracert eləmədik. Tracert, məsələn, mail.ru 30 dənə hopdan keçsin. Ha? Tracert, məsələn, o senin özündə məsələn yazmırdıq, bax. Başqa qurta deyim. Ha, məsələn, yazırdıq bura tracert. Google.az. Bu tracert komandı. Router'da da trace yazırsan onun əvəzində. Trace router B. Bu da router B ola bilər. Məsələn, hansısa domain name ola bilər. Fərqi yoxdur. Bu da ora gedənə kimi hansı hostlardan keçir onu göstərir. Bir də debug komandası. Debug nə üçündür? Debug routerin üzərində gedən bütün prosesləri bizə göstərmək üçündür. Məsələn, mən yazıram debug all. Debug all götürür ki, o yox. Debug IP paket deyək. Bu nə deməkdir? Routera IP paket nə gəlsə hamısını bizə çıxarıb göstərəcək log şəklində. Baxın, məsələn, mən ping eləyirəm routera. Baxaq görək nə baş verir. Baxın, mən exit elədim orada telnetdən. Burada bizə debug mesajı çıxartdı. Məsələn, ping eləyirəm. Ping 192.168.1.1. Soğuk gəldiksə burada bizə debuglar çıxarır. Yoxsa 1.12-dən yazıb sorğu gəldi, 192.168.1.1-ə və cavab göndərdi. Bunlar debug mesajları bizə lazım ola bilər ki, məsələn, biz tutaq ki, DHCP konfigurasiya eləmişik, DHCP-imiz işləmir, baxmalıyıq ki, görə bizə DHCP sorğu gəlir, yoxsa yox. Onu biz bu debug komandalarından yoxlaya bilərik. Məsələn, baxın, indi mən DHCP-yə qoyuram, baxaq, sorğular gəlir.
Rəsiz 172 16 1-10-a yönləndirdi sorğunu. O deməkdir ki, deməli broadcast paketləri ötürdü hara lazımdırsa yerinə. Və işimizi görəndən sonra undebug all eləməliyik ki, debug komandasını söndürək. Çünki bu debug komandası routerin işləməyini yavaşlandırır. Yəni, çünki router həm işi görür, həm də gördüyü işi sənə çıxardıb göstərir ki, mən nə iş gördüm və filan paket gəldi, filan o filan yerə çatdırdım və s. Ona görə debug-ı bitirəndən sonra undebug all komandası yazmalıyıq ki, router normal işlək vəziyyətinə qayıtsın. So, bu qədər. Show proses bu komandanı da biz yazmaqla hansı proseslərin getdiyini görə bilərik. Baxın, bununla bağlı da bir maraqlı şey deyim sizə. Show proses deyirik. Baxın, router 0% yüklənib burada gördüyünüz kimi. Normalda Cisco məsləhət görür ki, 50%-dən yuxarı qalxdısa sizin buradakı CPU. Bu 0%-dir da burada. 50%-dən yuxarı qalxdısa artıq əlavə avadanlıq götürüb istifadə eləməlisiniz. Məsələn, mən sizə burada real avadanlıqda göstərə bilərəm. Show proses komandasını. Baxın, show proses komandasını vururam. Baxın, bu artıq 80% işləyir. O deməkdir ki, bu artıq dəyişilməlidir. Yəni, əlavə biri olmalıdır ki, buna kömək eləsin, daha çox yüklənməsin. Məsələn, başqa bir avadanlığa baxa bilərik. Show proses. Bu 83% yüklənir. Yəni, bu avadanlıqların yüklənməyini show proses komandasından siz izləyə bilərsiniz. So, bu qədər sadə. Bir yana dayandırım.